Bu namazı gövler ne için? Bu namazı gövler sen ayrılık derdin Allah'la kabağa koyup Allah'la tanışırsın. Mara o gharaz zinemaz an bovat kefenhani hadise derde feraki toba toba gizaram. Vagar ne in çi namazı bovat ki men bi to neşeste ruy be mehrab o dil be bazaram. Bu ne namazdı men gülüyem? Üzüm mehraba üreyim pazarda. Namaz bu değil. Ne? Olmadı. Bunları diyeceksen, evvelmesi şikayet. Geçen görücü çok tatlı bahsedi. İçimincisi bu değil. Testiz denen niye? Ben niye huzurum? Dualara bakıyor İmam Sadzat ne kadar dedi? Mali. Ay Allah, bana ne olup? Mali. Ay Allah, ben niye huzurum? Ay Allah, olmaya böyle eylemişim. Ay Allah, olmaya böyle eylemişim. Eğer bunlar olmasa sen mühitin hazmesinde hazm olacaksın. Bir vaxt görəcəksən qibətli deyilsən, yalanı da. Axı mənə qulaq as Ömər Səd, əvvəl Ömər Səd 4-3. Ömər Səd Əmir Əleyhisselamın səhvi cəmaatində əvvəl səhvdə eləşirdi. Bir gün gəldi İmam Hüseynə dedi. Dedi, ağa, səfeylər deyilər, mən səni öldürəcəyəm. Allah, pənə aparıyam. Mən səni öldürəm. Həzrət vurdu, ləy susu səha. Səfey deyirlər, bəl hüləma o gəla. Çox həlimdilər, aqildilər. Şimr İmam Əmir Əleyhisselamın canbazıdır. İmam Əmir Əleyhisselamın yolunda yaralanıb. Əvvəl bu cür idi. Təlhəv Zübeyr biləyirsən kim idilər? Əmir Əleyhisselam Zübeyrin şəmşirin götdü. Dedi, Xudaya bu şəmşir Peyğəmbərin üzündən nə xədə gəm, gəm qubarın götürüb. Axırı gör nə oldu? Təlhə biləyirsən kim idi? Oxudda Təlhə, oxatanda Peyğəmbər. Dalda durmuş dedi. Bu ne dua eleydi? Dayanmıştı. Bir kolun vermişti peygamber yolunda. Kolu şirliydi. Ama evvel o cür. Ahir o cür. Nedir olay? Allah'ın kalbini birden terpendi. Bir yerden bir dünya göz verdi. Neyse şey iş göreceksen. Biri bu diyeyim. Evvel minisi. La tu'avvedul habise min enfusukum. Şeytani özünüze adet vermeyin. Bir üçün namazın qıldın, huzuru qəlbin yox. Naharda cinə gələcək. Adət elədi. Naharda huzuru qəlbin yox. Axşam cinə də gələcək. Bir hala yetişəcəksən, rivayətdə var. Əlin çəkəcək sənin saqqalıva. Rivayətdə var. Qırxa hər kəs yetişdi, təqvası olmadı. Şeytan əlin çəkər üzünə. Deyər, bi əbi və kün la yufləh. Atam qurban bu üzün sahibinə, day bu adam olmaz. Daktar. Məyus olmasa sinini keçənlər, məyus olmasınlara, yəni çətindir. Həzrət vurdu, oğlu 7 il, sənin oğlun, sənin qızın, sənin balın 7 il ağadır. Həqqin yoxdur deyəsən, bunu götür, onu qoyuram, burada eləş, ora get, yox. Sən bunu qoruyacaqsan, bu səqirdin səbəəsinin. Sonra Həzrət vurdu, və abdün səbəəsinin, 7 ildə sənə olacaq qul. Deyəcəksən, bunu elərlər, bunu eləməzlər. Oldu nə qədər? 14. Hazret vurdu ve vazirun sabahsinin 7 ilde özüyle sakla. Ötürme bunu xiyabana, bazara, kütüye. Terbiyatın tapşırma kütüye, bazara. Ne kadar oldu? 21 il. Hazret refa'in felaha. Eğer adam oldu, oldu. Olmadı, felaha xeyre. Felaha xeyre. Koy cavanlara bir hadis okuyayım. Allah Kur'an'da, Kur'an ayası diyor. Allah kıyamette bir tane danlayın. Deyib, bəs sənə mən o sinni vermədim. Ki o sinnidə sən hər nəyi tapa bilərdin. Məqamata yetişə bilərdin. Bəni o sinnidən istifadə eləmədim. Altında rivayət edəcək. Tobixun ləəbnai səmaniyyətə əşər. Bu tobixdir 18 sinni dərk edənlərə. Neçə iş görəcəksən? Biri budur. İstəyirsən ki, gəşə Allah təharəti nəfsi verə sənə. Qibətdən gördün, qorxmayırsan. Dinə, Xudaya, mən niyə bu cürəm? İmam Sadzat deyə, qoy birini oxuyayım İmam Sadzatdan. Mali, mənə nə olub? Kullama qultu, hər vaxt deyəm. Qad səluhət səriyyətin, mən də dayı düzəldim. Və qərubə min məclisi, təvvabinə min məclisi, mən də Allahın dostlarına qoşuldum. Elə bunu deyəndə, ərəz qribəliyə, birdən xanım gecə durmuşam, namazı şəb qulam. Xanım deyək, uşaq mərizdir, tez ol bunu yapar bir mərizdana. B
Elə biləy sən o bica çıxdı qabağa, onu qabağına çıxartdılar səni. İmam-ı Saccad deyir, mən deyiniyəm ha. Deyir, ərəzət ribəliyyə, foran bir cilifdarçılıq çıxıq, halət beyni və beynə xidmətikə ya seyyidi. Məndən sənin aranda hail olay. Xudaya, nə eləmişəm? Olmaya belə eləmişəm, olmaya belə eləmişəm. Dey. Yetişək bir ha. Ora eytəni müstəxifən bi haqqı kəfə əqzəytəni. Olmaya görübsən, mən sənin haqqı və istiğfaf eləyəm. Sənin haqqı yüngül sayam. Fə əqzəytəni məni uzaq eləyibsən özündən. Ülemanın biri deyir, 50 il bundan qabaq, getdim ağay Ərakünün məhzərində, əyləşdim. Dedim ağa, fəəq seytəni yanına mənə, ta bunu deyəcəyin, ağa foran dedi. Yəni, bura qumşo, yəni get itil. Allah qahi bu cürə topilə. Qahi, bu bir dənə rivayəti siz yad verəcəm Allaha, yazın gəl bizim quşəsinə. İmam-ı Sadıq vəri elə ki, günahın fiçini elədin, da qabağa getmə. Dayıbəs. Niyə? Çünki Allah qahi günah halında adamı görəndə and içək. Allah and içək ya. De, izzət-ü cəlalıma and olsun, səni dayı bağışlamayacaq. Hər çizdək düzələ, dayı düzələ bilməyək. Təslim tutək, qibət eləməyə bir də düşək. Təslim tutək, xəlvəti ola, cürən az gəlməyək. Köhnə ev kimi buranı düzəldi, ora xarab olay. Ba, niyə bu cür deyin? Haa. Ay, bir dənə də əhlinə deyim, day, qahi də Allah adamı istidrac eləyik. Yəni, dərəcə-dərəcə aparək cəhənnəmə qoy özü bilməz. Ay, Ənsariyə Şiraziyə dedim, ağa, günüz günah eləyəm, gecə də namaz şəb qılıyam. Ağa, buyurdu, istidrac deyim. Allah çox istədiyin foru başa salıq. Əmir Əleyhisselamın şagirdi gəldi, əyləşəndə səndəl qaçdı, yıxıldı başısındı. Həzrət vurdu, biləyirsən niyə başınsın deyil. Çün əyləşəndə Bismillah demədir. Bəzi adamı o xadət çox istəyir. Bir dənə Bismillah deməməqə vırır. Amma bəzi adamı öz başını ötürür. Və kələhullah ilə o nəfsi. Biri budur, deyəcəksən niyə? Mən niyə bu cürəm? Biri budur, xəlvətdə qahi Allahla nəcva eləyib şikayət edəcəksən. Nəcva biləyirsən nə deyər? Nəcva dua dör. Anam biz burada dua eləyirik. Allah oğlad olmayanə oğlad ver, buna deyir dua. Nəcva qulağa pıçıldamaqdır. Qulağa istəsən pıçıldayasan, bu məxsus sözdür. Hər sözü qulağa pıçıldamazlar. Alan sən istəyəsən mənim qulağıma pıçıldayasan, oradan olmaz. Gərək gələsən mənə yoxunlaşasan. Allah Quranda bu rey fəqərrəbnahu nəciyya. Bu peyqəmbəri o xədə özümüzə yoxunlaşdırdıq, başladı bizdən nəcva eləmək. Allahla danış. Nəcva elə. Əhl-i beyt vürək bizlə də nəcva eləyin. Biri deyək, getdim Mədiniyə. Dedim, ya Rasulə, istəyəm səndə nəcva eləyim. Ürəyin dərdi nədir, onu mənə deyin. Quranı açdım. Bu aya gəldi. Və qilihi, ya Rəb. İnnə qavmi haza ittəxəzül Qur'anə məhsura. Bu aya gəldi. Peyqəmbərin sözü. Peyqəmbər qiyamətdə deyəcək, Allah, mənim ümmətim Qurandan məhsur oldular. Quranı yaddan çıxart. Nəcva, nəcva bir ayrı bəhsidir qalsın yerində. İkimincisi, budur, hey deyəcəksən, leytə şəri, leytə şəri. Sizi yad verəm Allah, açın mən Fatihi. Görün məhsul nə xədədir, leytə şəri, ay Allah, ey kaş bir leyt. Mənim axırım nəcva olacaq. İmam-ı Səccad deyil. İmam-ı Səccad deyil, bunu mən o xədə oxuram səcdəmdə, o xədə oxuram qunutumda sən də oxuyun. Deyər, leytə şəri, ilə ma yəkunu məsiri. Xudaya, ey kaş biləydim, mənim axırım hara çatacaq. İmam-ı Səccad deyil. Pərrikahəm, dər məsafi tond bad. Xud nə də olmam, dər koca xalxan fıdad. Necə samanı yel götürər oynada. Deyil, o cürəm bilməyəm hara düşəcəyəm. İmam-ı Səccad. Sən əyləşəsən burada bir saat sənə, leytə şeirləri çıxartmışam məsumdan sənə oxuyam. Elə həzz elərsən. Ravi də gecə Əmir Əleyhisselam çiynində götdü yeməlini. Apardı yetimlərə yetişdi. Kasıblara yetişdi. Mən də Həzrətin dalına düşmüşəm. Gəldi Həzrət varid oldu rəhbiyə. Rəhbədə bir də gələydilər gecə yatıydılar. Əlinin naləsini eşidələr. Ağlamağını eşidələr. Deyilə ki, gəldi. Gördüm çiynin qoydu duvara. Bir dənə leytə şeiri deyib. Evin abad sənin. Ay bunu bizə yetirən.
Aybını bizə güzarış eləyən, aybını bizə report eləyən, bilməyəm nə təbirlə siz deyirsiniz, necə o xəbərnigar bir yerdən xəbər